Hava da xoşbəxtliyimizə, bir çox insanların xoşbəxtliyinə təsir göstərən məfhumdur. Ona görə də sizə havadan da bir xəbər buraxmaq istəmirik. Elgiz nə bilir? Açıq havada olmalıdır. Elgiz, sabahınız xeyir. Sabahınız xeyir olsun Elgiz. Məlumatlandırın, görə bir hava necə olacaq? Səhərlərin ən yaraşıqlısı. Buyurun. Sabahınız xeyir dostlar, xoş gördük hər birinizi. Hava nə qədər tutqun olsa da, mən inanıram ki, bu bizim xoşbəxtliyimizə, siz bayaq vurguladığınız kimi əhvalımıza təsir göstərməyəcək. Bugün Respublika ərazisində nə qədər qeyri-xarakterik olsa da, Respublika ərazisində əsasən hava müxtəlif ərazilərində fasilələrlə yağıntılı olacaq. Əsasən, Naxçıvan Muxtar Respublikasında bugün hətta sulu qar yağacağı gözlənilir. Maksimal hərarət Respublika ərazisində ən yüksək Naxçıvan Muxtar Respublikanın ərazisində proqnozlaşdırılır. 20 dərəcəyə qədər hərarət olacaq. Buna baxmayaraq, dolu düşəcəyi ehtimalı da var. Respublikanın digər ərazilərinə gəldikdə isə Şərqi Zəngəzur, eyni zamanda Qarabağ bölgəsində maksimal hərarət 10-12 dərəcəyə qədər yüksələcək. Ancaq dağlıq ərazilərində təbii ki, qar yağacağı proqnozlaşdırılır. Digər ərazilərimizə gəldikdə Gəncə, Qazax bölgəsində, Tərtər ərazilərində duman, qatı duman proqnozlaşdırılır. Havanın maksimal hərarəti 13 dərəcəyə qədər, 15 dərəcəyə qədər yüksələcək. Mərkəzi Aran rayonlarında 19 dərəcə hərarət gözlənilir. Buna baxmayaraq, şimal-qərb küləyi yüksələcək. Və eyni zamanda Zaqatala, Balakən, Quba, Qusar, ümumiyyətlə şimali-qərb və şimal-şərq rayonlarımızda gecə dağlıq ərazilərdə 0-1 dərəcədən 3 dərəcəyə qədər, əgər buna hərarət demək mümkünsə, hərarət olacaq. Gündüz saatlarında isə maksimal hərarət 12-13 dərəcəyə qədər yüksələcək. Mərkəzi Aran rayonlarını artıq qeyd elədim, 19 dərəcəyə qədər hərarət gözlənilir. Canıb bölgəmizdə isə 18-17 dərəcə, eyni zamanda bütün Respublika ərazisində bugün fasilələrə yağıntı gözlənilir. Gördüyünüz kimi hava Mərdəkan ərazisində, Heydər Parkındayıq biz. Burada da bu ərazidə də hava bulutludur, küləhlidir. Gün orta saatlarına doğru yağıntı gözlənilir. Nisbətən gün orta saatlarında paytaxt və Abşeron yarımadasında havanın küləyin əsasən mülayimləşəcəyi gözlənilir. Ehtiyatınızı əldən verməyin. Sizə uğurlar, növbəti saatda görüşmək ümidi ilə. Təşəkkürlər, Elgiz, çox sağ olun. Əslində deyirəm, havanın özü də havadan sanki məlumat verir. O ağacların əsməsi, küləyin səsi, Elgizin də telləri, hamısı bugün havanın əslində necə olduğunu, televizorun səsini bəlkə də açmayanlar üçün də bir görüntü olaraq məlumat ötürür.